Vəkil, məhkəmə, baxı, nə bilim. Saat. Heç bir fikrim yoxdur. Bu məncə vəkil məhkəmə salonunda saatlarla gözləyir, odur. Vəkil, məhkəmə prosesi, gözləmək. Xərclər vaxtla idarə edilir, yox. Xərcdən başqa. Xərc başqa nə deyilir? Məsələn, xərc yox. Vaxtı pulla almaq olmaz. Borc, iddia tələbinin müddəti, nə bilim nə. Elə şey qoymusunuz ki, başa düşmək olmur. Bu borc öhdəliyi gecikdirilə bilməz o da. Yaxşı, etiraf eləyək. Nədir? Borc vaxtında ödənilmək. Sözləri. Demək müqavilə yazı, güclü, sonra evlənirəm. Başa düşmədim. Mən də bilmirəm. Gələn kimi. Müqavilənin qanuni qüvvəyə minməsi. Savad öz sözünü Ay deyir. Allah! Sonra qüvvəyə minir.